Mən özümü birinci sayıram. Yoxdur Azərbaycanda elə bir rapçi ki məndən güclü olsun. Özümə rəqib görmürəm. Bugünkü gündə bütün rapçilər bir-birinə zəhləsi gedir. Burada Luboy rapçi otura bilərdi. Nəyə görə məhz mən? Nəyə görə bugünkü gündə mənə ehtiyac var onda? Sənə ehtiyac var bax, ümumiyyətlə. Yoxdur mənə ehtiyac. Mən soruşuram, sən özün necə fikirləşirsən? Sənə ehtiyac var? Sən... Yoxdursa nə oturmuşam, nə çağırmışam mən bunu? Sənlə danışılası mövzular var. Danışırıq da, fakt maraqlıyam da sənə. Danışırıq, mənə maraqlı ola bilərsən. Sən, sənin fikrin maraqlıdır ki, sən özün necə düşünürsən? Səncə tamaşaçının sənə tələbatı var? Mən sənə söz deyirəm ki, mən bir də rap deməyəcəm. Belə suallar nəinki mənə, Azərbaycanın bir çox müğənnisinə bu suallar verilməlidir ki, insan düşsün təkərə, bax mənim kimi, bax belə. Cavab altında qalmamaq üçün nəsə fikirləşsin, nəsə disin.